Real partiyasının üzvü Erkin Qədirlinin öz dairəsində qalib gələrək parlamentə düşməsi bir mənalı qarşılanmayıb. Sosial şəbəkə istifadəçilərinin çoxu Erkin Qədirlinin bu mandatdan imtina etməsini daha məqbul saydığını bildirir. Erkin Qədirli özü isə mandatdan imtina etməyəcəyini bildirib. Real partiyasının sədri İlqar Məmmədov məsələyə münasibət bildirərkən deyib ki, Erkin Qədirli bu qələbəni halallıqla qazanıb. Erkin Qədirli də, başqaları da bizim Real Cümhuriyyətçilər İttifaqından halal qələbə qazanmışdılar. Lakin halal qələbə qazananların, həqiqətən qələbə qazananların Erkin Qədirlidən başqalarının haqqı tapdalanır, oğurlanır. Yəni bu vəziyyətə biz ayrıca qiymət verəcəyik. Hal-hazırda gələn bir toplanaq qiymət verək. Lakin mən təkrar etmək istəyirəm ki, demək, Erkin Qədirli də düzgün udub seçkiləri, amma başqaları da düzgün udub seçkiləri. Və belə bir şəraitdə tək Erkin Qədirlinin haqqının tanınması və digərlərinin haqqının tapdalanması məqbul şərait deyil və biz buna dair uyğun demək bir qərar və çözüm tapmalıyıq. İlqar bəy, sosial şəbəkələrdə bir fikirlər səslənir Erkin Qədirlinin udmağı ilə bağlı ki, ümumilikdə seçki saxtakarlıq fonunda keçirilən bu seçkidə yəni mandat almış insan gələk oradan imtina etsin və s. və s. fikirlər var. Bununla bağlı Erkin Qədirli özü qərar verəcək. Mən onun qərarını deyə bilmərəm, şəxsi qərarı olacaq, lakin eyni zamanda biz müzakirə edəcəyik və demək, Real Cümhuriyyətçilər İttifaqı olaraq və partiya olaraq bizim qərarımız onun qərarı ilə üst-üstə düşə də bilər, amma fərqlənə də bilər. Ümumiyyətlə, biz müzakirədən sonra... Ola bilər ki, məsələn, hansısa dairələr ləğv olsun və həmin dairədən cümhuriyyətçilər yenidən namizəd ilə sürə bilərlərmi? Özlərin iştək etdiyi dairələrdən. Əgər o dairələr, həmin dairələrdir, hansındakı bizim namizədlər həqiqətən udublar, məsələn 17-ci dairə, 12-ci dairə, 41-ci dairə və bir sıra başqa dairələr, hansındakı Real Cümhuriyyətçilər İttifaqının namizədləri qələbə çalıblar, lakin onların qələbəsi uğurlanılıb. Əgər o dairələr ləğv olunarsa, biz o dairələrdə iştirak haqqında düşünə bilərik. Lakin başqa dairələrdən gedirsə, bizim onlara heç bir aidiyyatımız yox. Bəy, siz ATƏT-ə bildirdinizmi ki, bu qədər haqsızlıq, bu qədər ədalətsiz davranırlarsa, bu parlamenti buraxmağına ehtiyac var idi? Bu 99%... Yəni, eyni adamlar seçildi. Anlayıram, doğrudur, lakin bu ATƏT-lik mövzu deyil. Bu Azərbaycan xalqı özü qərar verməlidir bu mövzu. Bir də özür istəyirəm, bu sizin sərbəst toplaşma hüququnuzu yaxşı qiymətləndirməsə hökumət, siz növbəti addımınız nə ola bilər? Konstitusiya haqqımıza birbaşa istinad edərək tədbirlər görəcək.